Gürcistan güllər keçirməyən jiletlərlə yüklənmiş iki yük maşını Ermənistana buraxmayıb. Gürcü mediasının məlumatına görə bu barədə Ermənistan mətbuatı və Facebook sosial şəbəkəsində xəbərlər yayılır. Bildirilib ki, humanitar yük daşıyan nəqliyyat vasitələri bir aya yaxındır ki, Rusiya-Gürcistan sərhədindəki yuxarı Lars nəzarət buraxılış məntəqəsi yaxınlığındakı neytral zonada saxlanılır. Yük maşınları Moskvadan martın 5-də yola salınıb və martın 28-də Gürcü sərhədçiləri sürücülərin və yüklərin sənədlərini müsadirə edərək onların hərəkət qadağa qoyub. Sürücülərdən birinin sözlərinə görə onları saxlayan Gürcü sərhədçiləri yüklərin xüsusi təyinatlı olduğunu qeyd edərək Gürcüstanın Müdafiə Nazirliyindən icazənin tələb edildiyini bildiriblər. Ermənistan Xarici İşlər Nazirliyindən verilən məlumata görə isə məsələnin tez bir zamanda həlli ilə bağlı Gürcüstanın müvafiq dövlət qurumları ilə işlər aparılır. Facebookda yük maşınları və onların daşıdığı güllə keçirməyən jiletlərin yer aldığı video görüntülərdə yayılıb.